Mərkəzi Bankın İdarə Heyəti uçot dərəcəsinin 0,25% bəndi azaldılaraq 6,5%-ə endirilməsi barədə qərar qəbul edib. Yenavaz.com xəbər verir ki, faiz dəhlizinin aşağı həddi 5,75%-dən 5,5%, yuxarı həddi isə 5,75%-dən 7,5% səviyyəsinə salınıb. Stat: Sabahdan qüvvəyə minəcək qərar faktiki inflyasiyanın proqnoz inflyasiyasının trayektoriyasına uyğunluğu və onun hədəflə müqayisəsi, son qlobal iqtisadi proseslər, daxili makroiqtisadi vəziyyət, valyuta bazarında davam edən sabitlik, həmçinin pul siyasəti qərarlarının ötürücülüyü nəzərə alınmaqla qəbul edilib. Statın sonu. Məlumat üçün bildirək ki, uçot dərəcəsi 2025-ci ildə 2 dəfə azaldılıb. Ötən ilin iyul ayında uçot dərəcəsi 0,25% bəndi azaldılaraq 7,25%-dən 7%-ə, dekabrda isə yenə 0,25% bəndi azaldılaraq 7%-dən 6,75%-ə endirilib. Xatırladaq ki, uçot dərəcəsinin dəyişdirilməsində əsas məqsədlərdən biri inflyasiya səviyyəsini nizamlamaqdan ibarətdir. Uçot faiz dərəcəsi və yenidən maliyyələşmə dərəcəsi mərkəzi bankların ölkənin digər banklarını və maliyyə qurumlarını pul kütləsi ilə təmin etməsidir. Yəni, Mərkəzi Bank banklara və digər maliyyə qurumlarına müəyyən müddət üçün pul verir və onlar həmin pulu geri ödəyərkən üzərində uçot faiz dərəcəsi həcmində əlavə vəsait qaytarırlar. Məsələn, mövcud uçot faiz dərəcəsinə uyğun olaraq Mərkəzi Bankdan 100.000 manat götürən hər hansı bank bu vəsaiti bir ildən sonra geri qaytararkən 100.000 manatdan əlavə olaraq 6.500 manat ödəməli olacaq.